قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. Həmçinin məlun olan qadınlardan da həmçinin kim ki saçına saç taxır. Saçının uzun olmağı üçün başqa bir saçı yapışdırır bir-birinə ki saçı uzun ola. Saçın uzun ola, kəsmə saçını. Bitsin. Kəsir saçın, sonra deyir ki, uzun saç istəyirəm. Gedir bir dənə saç kül eləyir. Yapışdırır. Bu nə hər, bu nə ağılsızlıqdır aslında. Ona görə parik də olmaz. Parik də haramdır. Parik taxmaq haramdır. Hicab tap, narahat olmayın. Hicab altında işte görsəm, hicab tap. Tax. Amma hicabı çıxardıblar, qalıblar belə. Hicab taxmayan problemdədir. Bilmir nə eləsin. Parik taxır, gedir özün remonta, nə bilim, boksa verir özün, bütün iç alatdan zadın çıxardır, zad, nə bilim, üzün, daşın. Sonra da heç nə. Pis gündə. Hicab taq, elhamdülillah. O hicab sən, əgər eybin varsa, ola örtəcək. Məlumdur, o qadın ki, saçın, deməli, taxır nəsə başqa saçda. Lakin, hətta kişilərdə birdən görürsən, birdən saç tökülür, saç əkdirə bilər. Bu məsələ düzü alimə arasında ixtilafdır. Tərk eləmək daha məsləhətdir. Amma bəzi alimlər icazə verib, Şeyx Hüseymin icazə verib ki, saç əkdirmək olar. Yəni, öz saçından götürüb əkirsən. Amma Allah bilir, yəni kim çəkinir, daha salamatdır. Çünki Allah bilir, bu parik hökümündədir yoxsa yox. Parik oxşayır, ancaq düzdür, bu öz saçındandır. Lakin bu ixtilafa girmirik, kim ki çəkinir, gözəl.